Xəzər Dənizi regionunda yol infrastrukturunun inkişafı üzrə ilin şirkəti nominasiyasında qalib Azər Yol Servis Açıq Səhmdar Cəmiyyəti. Mükafatı almaq üçün səhniyə cəmiyyətin sədr müavini cənab Vaqif Hacıyev dəvət olunur. Hörmətli qonaqlar, xanımlar və cənablar, biz çox fəxirlə bu mükafatı qəbul edirik və bu mükafat hesab edirik ki, gələcəkdə də Bakı şəhərinin və ölkənin nəqliyyat sisteminin təkmilləşdirilməsində bizi daha da var qüvvənin işləməyə vadar edəcəkdir. Təşəkkür edirəm.